Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdiyim edirik. 16 mərtəbəli binanın 7-ci mərtəbəsindəyik. Qazlı, qupçalı bir binadayıq. 3 otağa düzəlmə bir mənzildə. Girişdə, sağda belə bir sanitar qovşaq var. Burada belə bir detski yataq otağı var. Qupçalıdır, Xırdalan şəhərində Prospekt yolunun kənarında yerləşir. Burada bir başqa yataq otağıdır. Pəncərəsi balkona baxır. Burada ise böyle bir konak otağı var. Burada ise böyle bir mətbəxi var. Mənzilin qiyməti 94.000 manata satışa çıxıbdır. Burada ise böyle bir balkonu var. Kanalımıza abone olmayı unutmayın. Mülkünüz varsa mülkünüzün satılmasında yardımcı olabiliriz. Bugün bu kadar. Sağ olun.